Düşmənin bir əsgəri bizim sağımızda, ardısa bir 30-40 metrimizdə müşahidə aparırdı. O bizi, bizə elə gəldi ki, o bizi gördü. Biz onu məhv eləmədik. Nəyə görə tapşırığımız başqaydı. Mehrab minanı bastırdı, üstün maskaladı. Minadan tərk kəsdiyi məsafəsi qədər çəkildik və yerləşdiyi mövqeyləndik, hazır vəziyyətdə gözlədik. Onu da nəyə görə gözlədik? Maşın miniyə düşəndən sonra əgər orada sağ adam qalarsa, həm də onu məhv edib və yaxud da ki, üzərindən nəsə götürüb gəlməyə görə. Bu vaxt UAZ gəldi, UAZ markalı maşın idi. İçində də sürücü var idi, falkon leytenant idi, deyəsən, yüksək rütbəli idi. O vaxt internetdə vermişdi ermənilər, vaxtda məlumatı. UAZ-ın şəkillərini zan da vermişdilər. UAZ yanmış vəziyyətdə, içində də o ermənilərin leşləri qalmışdı. Bir dənə də bir dəfəli qumbara atan RPG-26 mehrabın üstündə idi. UAZ miniyə düşən kimi elə mehrab qumbara atanı qoşdu və UAZ-ı miniyə düşməyindən də əlavə UAZ yerindən qalxdı da, əməlli başlı qalxdı, təzədən düşdü yerə. Elə o yerə düşəndə də bir dənə də qrantamiyotla vurdu, RPG-26 ilə. Və UAZ başladı alışıb yanmağa. Da orada yeni bir fəaliyyət zad icra eləməyə ehtiyac olmadı. Bir dənə o qaldı ki, ermənilərin fövqəladası gəlsin onu söndürməyə. Oradan sağ salim şəkildə geri qayıtdıq. Tapşırıq uğurlu oldu. Həmin vaxtı bir çox tapşırıqlar var idi. Amma uğurlu tapşırıq bizim qrupun oldu həmin vaxtı. Bizim qrup deyəndə tavura verilən tapşırıq idi. Və bizim qrupdan da, tavrın digər şəxsiyyətindən də orada fəaliyyət icra eləyənlər var idi. Mehrab məsəl üçün bizim qrupda deyildi, amma tavrın şəxsiyyəti idi. Geri qayıtdıq, ondan sonra yenə bir dəfə də elə bir tapşırığımız oldu. Onda da uğur əldə elədik. Ümumiyyətlə, bir çox tapşırıqlar olub, uğurlu tapşırıqlarımız olub. Nəticələr çox gözəl olub, həqiqət.